Paragraflar bugünkü dərsimizin adı irrasional bərabərçilərdir. Mövzudan həm 9-cu sinif şagirdləri, həm də universitetləri hazırlaşan abituriyentlər yararlana bilərlər. Birinci hissə test toplusundan irrasional bərabərçilər mövzusundan bir neçə misalın izahını verməyə çalışmışam. Birinci misalımız. Kök altında 3x minus 5 kiçikdir 2 bərabərçisinin ən kiçik tam həlli soruşulur. Kökün dərəcəsi cüt olduqda, kök altı ifadəni böyük bərabər 0 götürmək lazımdır. Yəni, 3x çıxılsın 5, böyükdür, bərabərdir 0. Sonra isə bərabərsliyi hər iki tərəfdən kvadrata yüksəldib kökdən azad etmək lazımdır. 3x çıxılsın 5-in kvadratı kiçikdir 2-nin kvadratı. Alınmış sistem bərabərsliyi həll etməliyik. 3x böyük bərabər 5. Kökü kvadrata yüksəldəndə olacaq 3x çıxılsın 5, kiçikdir 4 alınır. Birinci bərabərsliyin hər tərəfini 3-ə bölsək, x böyük bərabər 5 3-ə böləndə olacaq 1 tam 3-də 2. İkinci bərabərsliyi 3x kiçikdir 9-dan alınır. X böyük bərabər 1 tam 3-də 2 və x ikinci bərabərsinin hər iki tərəfini 3-ə bölsək, x kiçikdir 3. Aldığımız cavabları ədəd oxunda artan sıra ilə düzsək, x böyük bərabər 1 tam 3-də 2 olduğundan 1 tam 3-də 2-ni göstərən halqanı dolu, x kiçikdir 3 olduğundan 3-ü göstərən halqanı boş. X böyük bərabər x böyükdür 1 tam 3-də 2, 1 tam 3-də 2-dən sağ tərəfə, x kiçikdir 3, 3-dən sol tərəfə iştiriklənir. Gördüyümüz kimi, ortaq hissə 1 tam 3-də 2, 3 aralığıdır. Qapalı mötərzidə 1 tam 3-də 2, 3 aralığı açıq mötərzidə. Bizdən soruşur, bərabərsliyin ən kiçik tam həlli. Bərabərsliyin ən kiçik tam həlli, 1 tam 3-də 2-dən böyük olan ən kiçik ədəd 2 olduğuna görə x bərabərdir 2 qiyməti bərabərsinin ən kiçik tam həllidir. Və variantımız D variantı. Növbəti 4 nömrəli bərabərsliyimizi götürmüşük. Bərabərsliyi həllini söylüyür. Deməli, burada 2 vurğun hasili böyükdür 0. Vuruqlardan biri x kvadratı üzərinə gəl 1. Bu tipli ifadələr həmişə böyükdür 0. Yəni, bu tipli ifadələrin işarəsi həmişə müsbət olur. Əgər bu vuruqlardan biri müsbətdirsə və cavabımız da müsbətdirsə, deməli, ikinci vuruğumuz da müsbət olacaq. Ona görə də yalnız birinci vuruğu götürüb, kök altında x çıxılsın 3, böyükdür 0 bərabərsliyini həll edirik. Bu bərabərsliyi həll etmək üçün gördüyümüz kimi, kök altında x ayrılıqda x kök altında olduğu üçün x-in ala biləcəyi qiymətlər böyük bərabər 0 şərtini ödəməlidir. Növbəti kök altında x böyükdür 3, 3-ü sağ tərəfə keçirib və bunu hər tərəfdən kvadrata yüksəldib ifadəni kökdən qurtaraq. Hər tərəfdən kvadrata yüksəlsək, olacaq x böyükdür 9. Cavabımız ədəd oxunda artan sıra ilə 0 qapalı halqada və 9-u qeyd etsək, x böyük bərabər 9, böyük bərabər 0 bağışlayın və x böyükdür 9 iştirikləsək, gördüyümüz kimi ortaq nəticə 9 müsbət sonsuzluq olacaq. 9 müsbət sonsuzluq. Cavabımız Y variantı. Növbəti misal götürmüşük, 7 nömrəli misala baxaq. Kök altında x plus 2 böyükdür, mənfi 1. Bir qədər məntiqi misaldır. Yəni, biz bilirik ki, kökdən həmişə müsbət qiymətləri alınır. Müsbət qiymət də ixtiyarı mənfi ədəddən böyükdür. Buna görə də bu bərabərsliyin həllər çoxluğunun taleyi bu kök altı ifadənin təyin oblastından asılıdır sadəcə olaraq. Yəni, yuxarıda qeyd etdiyimiz misallar kimi bunu hər iki tərəfdən kvadrata yüksəldib kökdən azad etməyə ehtiyac yoxdur. Bu, doğru deyildir. Yəni, kökdən alınan ədədlər onsuzdur mənfi birdən böyük olacağı üçün
Misalın həllər çoxluğu yalnız kökaltı ifadə x üzerine gəl 2 böyük bərabər 0 bərabərsinin həlləri olacaq. Yəni x böyük bərabər mənfi 2. X böyük bərabər mənfi 2 bərabərsinin həlləri çoxluğu mənfi 2-dən müsbət sonsuzluğa olacaq. Bu da C variantıdır. Növbəti 8 nömrəli misalımızı götürmüşəm. Diqqətlə baxaq kökaltı ifadəyə. Kökaltı ifadə kvadrat 2 hədlinin açılışıdır əslində. Bu 2 hədlini yığa 5 çıxılsın 2x'in kvadratı. Kiçikdir, bərabərdir 1. Kökaltı ifadəni kökdən azad etsək, modula çıxacaq. 5 çıxılsın 2x kiçikdir, bərabərdir 1. Keçən dərsimizdə izah etdiyimiz modullu bərabərsliyə gəldik. Alınır. Modulda A kiçikdir, modulda x kiçikdir A bərabərsinin həllər qaydasını tətbiq etsək, bir dəfə 5 minus 2 x kiçikdir bərabərdir 1. İkinci dəfə 5 çıxılsın 2 x böyükdür bərabərdir mənfi 1 bərabərsliyini həll edərik. Mənfi 2 x kiçikdir bərabərdir 1 çıxılsın 5 edəcək mənfi 4. Mənfi 2 x böyükdür bərabərdir. Mənfi 1 çıxaq 5, mənfi 6 alınır. Davam etdirsək. Hər tərəfi mənfi 2-yə bölsək, x böyükdür, bərabərdir, müsbət 2. İkinci bərabərsinin hər iki tərəfini mənfi 2-yə bölsək, x işarə əksinə dəyişər, x kiçikdir, bərabərdir, 3. X böyükdür, bərabərdir, 2, x kiçikdir, bərabərdir, 3. Bu bərabərsliyi ortaq nəticə olaraq belə də yaza bilərik. Kiçikdir, bərabərdir, 3, böyükdür, bərabərdir, 2. Və bərabərsliyin həllər çoxluğu olacaq, 2, 3 aralığı. Hər iki tərəf qapalı mötərizə. Cavabımız D variantı olacaq. Növbəti misalımız 9 nömrəli misalı götürmüşəm. Deməli, iki vuruğun hasili böyükdür 0. Vuruqlardan biri kökaltı ifadədir, biri isə adi bir vuruqdur. Demək, kökaltı ifadə həmişə böyük bərabər 0 şərtini ödəməlidir. Harada kökaltı ifadə görürsə, biz onun üçün mütləq o şərti yazmalıyıq. Kökaltı ifadə böyük bərabər 0. Yəni, biz yazmalıyıq. X kvadratı çıxılsın 16. Böyük bərabər 0 olmalıdır. Amma bizim bərabərsliyimizdə bərabər 0 şərti götürülmür. Yalnız böyükdür 0 şərtini istəyir bizdən. Ona görə də biz yalnız böyükdür 0 götürəcəyik. Deməli, bu vuruqlardan biri kök həmişə müsbətdirsə, cavabımız da müsbətdirsə, onda deməli, bizim birinci vuruğumuz da müsbət olacaq. O zaman sistemin ikinci bərabərsizliyi x üzərinə gəl 7 böyükdür 0 götürürük və alınmış bu sistem bərabərsizliyi həll edirik. Gördüyümüz kimi birinci bərabərsizlik vuruqları ayırmaqla intervalları üsulu ilə həll olacaq. Böyükdür 0. İkinci bərabərsizliyimiz x böyükdür mənfi 7. İkinci bərabərsizliyin həllər çoxluğu artıq hazırdır. Mənfi 7 müsbət sonsuzluq. Birinci bərabərsizliyimizi bir də götürək. X çıxılsın 4. X üzərinə gəl 4. Böyükdür 0. Hər bir vurğu 0-a çevirən qiymət x1 bərabərdir 4. X2 bərabərdir mənfi 4. Ədəd oxunda artan sıra ilə qeyd edib. Mənfi 4 və müsbət 4 ədədlərini qeyd edək. Açıq halqalarda. İntervallara ayıraq və işarə təyin edək. X-lərin işarəsi müsbət olduğuna görə müsbəti müsbətə vurduqda müsbət edir. Sağ tərəfdən müsbət, növbəli işarələr. Bizə lazımdır böyük aralıq. Müsbət aralıq gördüyümüz kimi şəkildə birinci intervaldır və üçüncü intervaldır. Birinci interval, mənfi 4-dən sol tərəfə olacaq x daxildir. Mənfi sonsuzluqdan mənfi 4-də birləşir. 4-dən sağ tərəfə olacaq 4-də müsbət sonsuzluğa. İndi biz tənhilər sisteminin cavabı olaraq
Sistemin birinci bərabərsliklə ikinci bərabərsliyin həllər çoxluğunun ortaq nəticəsini bir ədəd oxunda qeyd etməliyik. Yəni, ədəd oxu götürüb, burada iştirak edən ədədləri artan sıra ilə düzsək, ən kiçik ədəd mənfi 7, sonra mənfi 4 və müsbət 4. Mənfi 7-dən müsbət sonsuzluğa iştirikləsək, olacaq mənfi 7-dən sağ tərəfə. İkinci bərabərsliyimizin həllər çoxluğu mənfi sonsuzluqdan mənfi 4-ə, mənfi 4-ə, mənfi 4-dən sol tərəfə və müsbət 4-dən sağ tərəfə. İndi diqqətlə baxdıqda açıq şəkildə iştiriklərin üst-üstə düşdüyü hissələri görürük. Yəni, mənfi 7, mənfi 4 aralığı, cavabımız x daxildir. Açıq mötərizələrdə mənfi 7, mənfi 4 birləşir. Və 4-də müsbət sonsuzluğa. 4 müsbət sonsuzluq aralığı. Bu olacaq hansı variant? A variantı. 11 nömrəli bərabərsliyi götürmüşəm. Kök altı x minus 1-in kvadratı böyükdür 1-dən. Burada kök altı ifadənin dərəcəsi ilə kökün dərəcəsi eyni olduğundan bunlar ixtisar gedər. Kökün altından çıxar moduldan x minus 1. Böyükdür 1. Gəldik modulu bərabərsliyə. Modulda x böyükdür a bərabərsliyinin həllər çoxluğu qaydasını tətbiq etsək, bir dəfə x minus 1 böyükdür 1-dən, x minus 1 kiçikdir, mənfi 1-dən alınır. X böyükdür 2-dən, ikinci bərabərsliyimiz, x kiçikdir, mənfi 1-i sağ tərəfə keçirsək, 0-dan. Ədəd oxunda bu bərabərsliyin həllər çoxluğunu qeyd etsək, 0 və 2. X kiçikdir 2-dən, 0-dan dedikdə 0-dan sol tərəfə və x böyükdür 2 dedikdə 2-dən sağ tərəfə. Gördüyümüz kimi bu bərabərsliyin həllər çoxluğu olacaq. Mənfi sonsuzluqdan 0-a birləşir 2-dən müsbət sonsuzluğa. A variantı. Növbəti 17 nömrəli misala baxaq. X üstü 3-də 1 böyükdür, mənfi 2. X üstü 3-də 1 rasional sıfır qüvvət hesab edilir. Biz bildiyimizə görə rasional sıfır qüvvət X üstü n bölünsün n şəklində verildikdə qüvvət müsbət olduqda əsas böyük bərabər 0 olur. Yəni 0 da götürülə bilər, 0-dan böyük də götürülə bilər. X böyük bərabər 0 şərtini ödəyir. Qüvvət mənfi olduqda əsas yalnız böyükdür 0 şərtini ödəyir. Ümumiyyətlə, rasional sıfır qüvvətin mənfi əsasına baxılmır. Yəni, x-ə mənfi qiymət, əsas mənfi qiymət ala bilməz. Və rasional sıfır qüvvətin qiyməti həmişə müsbət olur. Buna görə də x üstü 3-də 1-in qiyməti həmişə müsbət olacaq deyə, o qiymətlərin hər biri mənfi 2-dən böyükdür. Yəni, bir qədər məntiqi misaldır bu da. Ona görə də bu misalın taleyi x-in ala biləcəyi qiymətlərdən asıldı. Burada isə izah etdiyimizə görə, rasional sıfır qüvvətin qüvvət üstü müsbət olduğuna görə, x-in ala biləcəyi qiymətlər yalnız x böyük bərabər 0 şərtini ödəyən qiymətlərdir. Bu da 0 müsbət sonsuzluq aralığında olur. Deməli, cavabımız... Nə variantı idi? Cavabımız Y variantı oldu. Ola bilər ki, bu bərabərsliyi bu formada verilsin. X üstü 3-də 1, kiçikdir 2. Bu bərabərsliyi həll etmək üçün birinci X-in ala biləcəyi qiymətlər çoxluğunu tapırıq, yəni təyin olunur. X-in ala biləcəyi qiymət X üstü 3-də 1, 3-də 1 müsbət olduğuna görə qüvvət X böyük bərabər 0 şərtini ödəyəcək. Sonra isə buradan x-i tapmaq üçün x-i bu ifadəni sağ və sol tərəfdən, hər tərəfdən 3 dərəcədən qüvvətə yüksəltsək, 3-də 1-i 3-ə vursaq, 3-lü qüvvət üstü ixtisar gedər. Yəni, hər tərəfdən 3 dərəcədən qüvvətə yüksəltsək, x üstü 3-də 1-in kubu edəcək x kiçikdir 8. Deməli, ədəd oxunda qeyd etsək, böyük bərabər 0 olduğuna görə 0 dolu halqada, 8 açıq halqada, x böyük bərabər 0,
və kiçikdir x kiçikdir 8 olduğuna görə cavabımız olacaq qapalı mötərizədə 0, açıq mötərizədə 8 aralı. Daha maraqlı bir misala baxaq. 18 nömrəli misala fikir verək. Yenə iki vurğun hasilindən ibarətdir. Vurğun biri kök 6 ifadədir. Biri isə x bölünsün modulda x. Dediyimiz kimi bu kök həmişə müsbət qiymət alacaq. Əgər kök müsbət qiymət alacaqsa, deməli burada modulda x. Biz bilirik ki, x bölünsün modulda x. Burada x-i moduldan azad etmək lazımdır. Buna görə bizə iki şərt verilməlidir. Əgər x böyükdür 0-sa, bərabər olur x bölünsün, modulda x-dən çıxacaq ilə x. Bu da bərabərdir 1. Əgər x kiçikdə 0 olsaydı, onda modulda x-dən mənfi x çıxacaqdı, onda qalacaqdı mənfi 1. Bizim şərtimizə görə, ikinci vurğumuz müsbət olduğuna görə, bu həmişə müsbət olduğuna görə və cavabımız da müsbət böyükdür 0 olduğuna görə, deməli birinci vurğumuz da müsbət olmalıdır. Birinci vurğu müsbət olması üçün x böyükdür 0 şərti ödənməlidir. X məxrəcə düşdüyü üçün böyük bərabər 0 şərtini yox, yalnız böyükdür 0 şərtini götürməliyik. Sonra isə kök 6 ifadəni böyük bərabər 0 götürməliyik. Başlayın, böyükdür 0 götürməliyik. Əslində, böyük bərabər 0 şərti ödənir, amma bərabərsimiz böyükdür 0 olduğuna görə biz yalnız 16 çıxılsın x kvadratı böyükdür 0 götürəlik. Bu sistem bərabərsimizi həll etsək, birinci tənliyimiz ilə bərabərsimiz ilə həll olmuş formasındadır. İkinci bərabərsimizi götürək və bunu vuruqlarına ayırsaq, 4 çıxılsın x, vurusun 4 üzərinə gəl x, böyükdür 0. Hər bir vuruğu 0-a çevirən qiymət birinci, x1 bərabərdir 4, x2 bərabərdir mənfi 4. Ədəd oxunda qeyd edib, mənfi 4, müsbət 4 intervallara ayıra. İşarətəni, x-lərin işarəsi mənfi, müsbət. Bir-birinə vurduqda olacaq mənfi, müsbət, mənfi. Bizə lazımdır böyükdür 0 aralığı. Bu aralıq gördüyümüz kimi mənfi 4, müsbət 4 aralığıdır. X daxildir, mənfi, açıq mötərizədə mənfi 4, müsbət 4. İndi bizim bu bərabərsimizin cavabı x böyükdür 0 həlli ilə mənfi 4, müsbət 4 aralığının kəsişməsi olacaq. Ədəd oxunda qeyd etsək bu cavab mənfi 4, 0, 4. X böyükdür 0 şərti olacaq 0-dan müsbət sonsuzluğa. Mənfi 4, müsbət 4 aralığı isə iştirikləsək. Gördüyümüz kimi ortaq iştiriklərin üst-üstə düşdüyü hissə 0, 4 aralığı olacaq. 0, 4. Beləliklə, uşaqlar, bugünkü dərsimiz bu qədər. Rəy bölməsinə fikir və təkliflərinizi yaza bilərsiniz. Videomuzun davamını izləyərsiniz.